Salam hörmətli dinləyicilər, bugün biz sizinlə əsas vəsaitləri əlavə eləməyi keçirik. Əsas vəsaitləri əlavə eləmək üçün sorakçalar, əsas vəsaitlər daxil olur. Burada mən qruplaşdıracağım. Birinci növbədə, qalın bizdə binalar var. Binalar. Və yaxud da bir dənə ofis binamız var. Onu biz qruplaşdırmalıyıq. Sonra bir tane gruplaştırma yaradıram. Şirketin maşını var. Götür. Ne gedir o? Nəqliyyat vasitəsi. Vasitələri. Belə yazsak yaxşı olar. Bir tane gruplaşdım. Tam ki bizdə maşın mexanizmi var. Yəni maşın və avadanlıqla. Maşın mexanizmi. Ay, belə yazın. Maşın və avadanlıqla. Və s. Yəni ki, siz əsas vəsaitləri qruplaşdıra bilərsiniz ki, asan da olsun, rahat olsun, nəyisə tapmaq üçün. Demək, 3 qrup yaratdım. Gəlin, birinci keçək binala. Tamam, biz şirkətin ofisi var. Daxil düzəldirəm, sətrə əlavə edirəm. Yazıram ofis. Ofis binamız var. Qrupu seçməliyəm burada, yəni hansı qrupa aiddir, binalardır. Binalar qrupuna aiddir, burada fikir verin, cübəcü qruplar var. Torpaq var, yaşayış fondu var, nəqliyyat vasitələri var və s. Binalar seçdim. Bölmə, əsas bölmə sayısın. Buradan cavabdeh şəxs seçirik. Cavabdeh şəxs. Gəlin götürək müdür olsun. Müdür. İlkin dəyəri. Bu odur ki, binanın qiyməti, yəni nə qədər xərcimi çıxıb bina düzəltməyə. Tutalım ki, bina yəni heçə başa gəl. Olsun qiyməti 20.000. O vaxtı biz düzəltmişik 20.000. Bunu biz tarixin burada qoya bilərik. Bu tarix nədir? Əgər biz bunu yazmasa, okey buysa, gəlib çıxacaq bizdə həminki bugün tarixinə. Bugündən yəni istifadəyə vermişik onu. Əgər yox, biz tutalım 5 il bundan əvvəl işləyirik, amma proqramı indi yazmışıq. Onda burada tarixi gələk biz seçək, 5 buradan bıraq və qayıdaq 5 il əvvələ hansı tarixdədirsə onu göstərək. Mən bunu göstərmirəm, sizə başı sağ olun. Burada quş işarəsi var, bunları yığışdırmayın. Amortizasiya hesablamaq və bu. Keçirək indi amortizasiya. Bizim amortizasiya, yəni köhnəlmə nəyə sayılırdı? Hesabı 20-yə silirdik. Enter basıram. Məhsus hesabı. Bura bir dənə də enteri gedir ikinciyə. İkinci də bizdə nə idi? Əsas vəsaitləri amortizasiyası, yəni köhnəlməsi. Enter vurdu. Düşürəm amortizasiya hesablama üsulu. Amortizasiya hesablama üsulu, bunu götürək biz qalıq dəyəri. Yəni ki, çox vaxtı qalıq dəyərinə istifadə edirlər. Balans dəyəri var, azalma qalığı var və s. İndi siz hansını götürəsiniz, mən qalıq dəyəri götürəm. Faizin burada göstərməliyik ki, binalar bizdə baxsaydıq, nəzəriyyə dərsimizdə, 7% köhnəlir. İllik 7%-dir. Biz bunu çox da göstərə bilərik, az da göstərə bilərik.
Ama 7%'dan çok göstərə bilmərik. Ama 7%'dan az göstərə bilərik. O da baxır bizim əgər xərclərimiz istəyiriksə az göstərsin. Onda ha biz göstəririk onu 7%'dan aşağı. Əgər istəyirik ki xərclərimiz çox göstərsin, onda elə 7% yazsaq yaxşıdır mənfəətə görə. 7%'ın yukarı yazsa demek harcımız çok gözlenecek. Mənfəət de az düşecek. Ona göre olmaz onu yazma. Mənfəətin yayılmış olur. Arasının 3% var. Ben bunu yazam 3%. OK knopkasını vururam. Bir tane de OK. Ofis binası düştü. Binalar amortizasiya 3% ile gösterdi. Üstüne iki defa bu kaydıram. Maşın ve avadanlıqlar lazımdır. Nəqliyyat vasitələri. Bizim nəqliyyat vasitələri var. Şirkətin maşını. Birinci növbəyə götürək sanata. Sanata. Qrup. Hansı qrupa aiddir o? Gəlin baxaq. Nəqliyyat vasitələri qrupuna aiddir. Bölmə. Əsas bölmə olsun. Cavabdə şəxs. Cavabda işe maşını kime vermişiksə işletməyə onu yazırıq. İndi mən burada standart olarak müdür göstərirəm. Fərqi yoxdur, özüm üçün müdür. Amma belə baxanda ki, tam şoför kimdirsə, o sürüsü cavabda işe əlbəttə ki olur maşını. İlkin dəyəri. Maşını neçə almışıq? 10 minə. 10 minə almışıq. İstehsalatı verilmə tarixi. İndi ben bu dəyişməm. Yenə deyirəm, ola bilsin ki, bir il bundan qabaq vermişik, yəni istifadəyə. Proqramı indi yazmışam, onu da göstərməliyəm. Mən bunu görsəm ki, bugündən vermişəm istifadəyə. Burada 20 hesab 20 enter məhsul istehsalı. Burada gedirik. Əsas və sattıları amortizasiyası. Qalıq dəyəri. Maşına neçə faizin könlədi? 25 faizin. Yenə deyirəm, 25-dən yuxarı mən nəqliyyat vasitəsi 25-dən yuxarı illik könlələ bilməz. Ona görə də mən 25-dən yuxarı göstərdim mən. Amma 25-dən aşağı göstərə bilərəm. Mən bunu 25 göstərdim. Okey, okey. Bir tane daha əlavə edirəm. Sanata. Sanat yox. Aksent. Qrupun seçirəm. Maşınlar. Nəqliyyat yəni. Əsas bölmə qalır. Cavabda eşya. Yenə də müdür götürürəm. Təkrarlayıram. Bunu kim sürürsə onun adını yazırsa cavabda eşya. Və yaxud da direktorun adı. İlkin dəyəri. Onu kim vermişim maşına. Tarix qaldı. Amortizasiya gedirik. Hesab 20. Məhsus istehsalı. Buradan seçirik. Əsas vəsaitlə amortizasiyası. Qalıq dəyəri. Faiz də 25. Okey, vurdum, düşdüm. Diqqətinizə görə çox sağ olun, gələn dərslərə.